Azərbaycanda demək olar ki, keçən il içindən bu ilə nisbətən əlbəttə turistlərin sayı haradasa bir, mən deyərim, 2-3 dəfə çoxdur. İşinizə də təsir göstərir? İşimizə təsir belə göstərir ki, Ərəbistandan gələnlər işə təsir göstərir. Onların alıcılıq qabiliyyəti yüksəkdir, yaxşıdır. Ancaq ki, digər belə deyək ki, İrandan gələnlər zadı yox. Onlar elə bir, yox, elə bir rəlləşi olmur, yəni onlarda. Turistlərə görə dəyişikliyimiz belə olub ki, onlara qarşı həmişə münasibətimiz yaxşı olub, mədəni. Biz öz ölkəmizi istəyirik ki, dünyada mədəni, sivilizasiyalı bir dövlət kimi tanısınlar. Son zamanlar turistlər daha çox gəlir, nəinki əvvəl vaxtlar. Əsasən də Ərəb, bir də İranlı turistlər gəlir. İşinizə də təsir göstərir? Pozitiv təsir göstərir, əlbəttə ki. Müştərilərin çox olmağı həmişə daha yaxşıdır. İçki çeşidlərini əlavə eləmişik, hansılar ki biz artıq bilirik, müşahidə eləmişik ki, həmin müştərilər hansı içkiləri tərcih edirlər. Ən çox onları daha çox almışıq, çərəzlərdə əlavələr eləmişik. Yəni, Ərəb turistlər daha çox çərəzlərdə fıstıq xoşlayırlar, içkilərdən isə daha çox viski içirlər. Bura mərkəz kiçik olduğu üçün Tarqovu turistlərin artımını hiss edirik. Çox gəlib gedirlər bura. Yeməklərimizdən də razıdırlar. Burada xarici vətəndaşlara xüsusilə hər gəldiklərində ürəkləri istəyən kimi sifarişləri, qulluqları hamısı yerinə yetirilir. Məsələn, menyumuzda da onlar üçün ingilis dilində, rus dilində xarici müştərilər üçün əlavələr eləmişik. Gəldikləri, yedikləri yeməklərin qramajlarına kimi hamısını bilirlər və özləri oxuyub rahat başa düşmələr üçün şərait yaratmışıq. Əvvəlkilə nisbətən indi müştəri çoxalıb. Tutaq ki, əvvəl günə neçədən müştəri minirdi, indi neçədən müştəri? Əvvəl gündə 7-6-7 dənə nəfər müştəri minirdi, indi 15-2 qat demək olar artıbdır, bəli. Ən çox ərəblər gəlir, deyəsən? Bəli, ən çox ərəblər gəlirlər, bəli, bəli. Bəs ünsiyyət qurmaqda necə çətinlik çəkmirsən? Heç bir çətinlik yoxdur, heç bir çətinlik. Ya ərəbcə, ya ingiliscə danışırlar, yəni orada bizlə artıq söz, qiyməti danışırlar. Vəssalam. İşimizdə hə, biraz irəliləyiş oldu. Yəni onların xoşladığı şeyləri, daha çox milli üslubda olan nə isə geyimlərdir, aksesuarlardır, suvenirlərdir, onları gətirdik. Yəni irəliləyiş oldu. Artı necədən, alınır yoxsa? Alınır. Alınır. Alınır, çox yaxşı alınır. Düzü çox oldu xarici, ən çox gələn müsəlman dövlətlərindən gəldiyi üçün. Yəni, başqa dövlətlərdən gəldi, Rusiyadan, İtaliyadan, Meksikadan, hətta Portuqaliyadan da var idi. Yəni, mənim satış elədiyim müddətdə Fransadan da qonaqlar var idi. Onların hamısı daha çox milli geyimlərdə, milliliyə üstünlük verdilər, aksesuarlarda milliliyə üstünlük verdilər. Çox yaxşı irəliləyiş oldu. Yəni, Azərbaycana mənə gəlir ki, bunun daha yaxşı xeyri var. Ən çox Birləşmiş Ərəb Əmirliklərindən, Suriyadan, İraqdan, yəni bayram aylarında İrandan, Novruz bayramı, İngiltərədən, bir də Rusiyadan, Tatarstandan da çox. Xəstə olmayan Ərəblər. Suriyadan olan Ərəblər. Ərəblər, İranlılar, türklərin özü, ingilislər, hamısı var şükür Allah. Ölkəmizdə gün-gündən gözəlləşir.
Biz de alverinle məşğuluq, hə, hamısı gəlir gedir, şuralar yaxşı dəyişik. İşinizə təsir göstərir, necə təsir göstərir? Normaldır biz. Əvvəlki baxanda normaldır, yaxşıdır. İstəyirik yenə də gəlsinlər, bizim də alverimiz olsun, özümüzü tanıdaq, malımızı sataq, alverik. Ətdindən artıq çoxdur. Demək olar ki, şəhərimizin belə deyək, mərkəzlərində hər yerdə turistlər rast gəlmək olur. Çoxsuna Ərəb dövlətinin yəni nümayəndələri təşkil edir. Ərəblər də çoxsu belə deyək.